Salam uşaqlar. Bu gün sizə 1-ci sinif üzrə sınaq imtahanı informatika suallarını mən Dost Akademi Təhsil və Tədris Mərkəzinin informatika müəlliməsi Şükrü Ələmat təqdim edəcəm. Başlayaq ilk sualdan. 1-ci sual. Şəklin uyğun rəng hansıdır? Baxıram ki, şəkildə mənə nar verilib. Bunların da rəngi qırmızıdır. Yəni şəkli uyğun rəng öz əksini tapacaq B variantında. Birdə B. 2-ci sual. Realda digərlərindən kiçik olan obyekti seçin. Şəkildə mənə qarpız, alma və alça verilib. Mən bilirəm ki, realda ən böyük meyvə qarpızdır. Bu 3 meyvədən ən kiçik isə alçadır. Yəni ikidə olur A bəndi alça. 2-ci sual. Verilmiş meyvələri qruplara ayırın. Onları hansı əlamətə görə ayırdınız? Baxıram ki, mənə qruplarda verilən meyvələr iki yaşıl və iki qırmızı almadır. Yəni bunları qruplaşdırsam mən rənginə görə qruplaşdıracağam. Dadına görə qruplaşdıra bilmərəm, çünki hamsi eyni dad verir. Burada bir qruplaşma olmayacaq. İyinə görə qruplaşma eləyə bilmərəm, çünki m, alma hamsində eyni qoxunu, eyni iyi verir. Yəni bunlar rənginə görə qruplaşma olacaq. Yəni yaşıllar hansılardır, qırmızılar hansılardır. Ona görə bura burada rənglərə görə qruplaşma olduğuna görə cavab olur C bəndi. 4-cü sual. Verilən heyvana aid hərəkət hansıdır? Mən baxıram ki, şəkildə mənə inək verilib. İnək hürmür, ölmək itlərə məxsuddur. Sürünmür. Sürnmək də çox ösürlündən heyvanlara, məsələn, ilanlara, kərtənkələyə məxsuddur. Amma otlayır, düzdür? İnək bilirsiniz ki, otlayır. Yəni inəyə xas hərəkət otlayır olacaq. O da olacaq B bəndi. 5-ci sual. Artıq olan əşyanı seç. Baxıram ki, mənə A variantında tar, B variantında kamança, C də isə nar verilib. Hər iki variantda da, yəni A və B-də mənə musiqi alətləri verilib, lakin C-də nar yeməli bir meyvə verilib. Yəni artıq olan əşya nar olacaq, beşte C bəndi. 6-cı sual. Verilmiş əlamətlərə uyğun fiqur tapın. Böyükdür. 4 küncü var, kvadrat deyil, tərəflər düzdür. Baxıram ki, A bəndində bunun tərəfləri düz deyil, maililik var. B bəndinin ümumiyyətlə bunun 4 küncü yoxdur, kvadrat da deyil. C bəndində isə böyükdür də oradan da 4 küncü var, kvadrat deyil, düzbucaqlıdır. Tərəfləri də düzdür. Yəni 6-cı sualda verilən əlamətlər uyğun fiqur olur C bəndəki fiqur. Altta C. 7-ci sual. Sarı rəngli düzbucaqlı formala əşyanı tapın. Baxıram ki, A variantında verilən fiqur dairə formalıdır və düzbucaqlı formada deyil. Sarı da deyil. B bənddə mən eynək verilib, eynəq e, qara rənglidir, sarı rəngli deyil. C bəndində verilən fiqur kitabdır və bu sarı rəngdədir və düzbucaqlı formalıdır. Yəni 7-də uyğun cavab olur C bəndi. 8-ci sual. Verilmiş əlamətə görə heyvan tapın. Boz rəngdədir, balaca quyruğu var, canavardan qorxur. Baxıram ki, mənə verilən hər üç heyvan boz rəngdədir. Baxıram bu bir sim əlamətlərə. Balacadır. Baxıram ki, fil balaca deyil, fili çıxdım. Sonra deyir, quyruğu var. Aha, A da da B də də quyruğu və canavardan qorxur. Bilirik ki, it canavardan qorxmur, amma pişik canavardan qorxur. Ona görə cavab olur 8-D bənd. Yəni verilən bütün bu əlamətlərə görə olan heyvan pişikdir. Yəni A bəndidir. Keçəcəm 9-cu suala. Verilmiş əlamətlərə uyğun obyekti seçin. Baxıram ki, əlamətləri mərcidir, yaşıldır, yumrudur, yüngüldür. Yaşı olan üçdə yaşıldır. Yumrudur. Baxıram ki, üçü də yumrudur, amma yüngül olmağa isə şar olacaq. Çünki alma məsələnin şardan daha ağırdır. Qab almadan ağırdır. Bunların ikidə isə ən yüngülün şardır. Həm də yaşıl rəngdədir və yumrudur. Yəni 9-cu C bəndidir. 10-cu sual. Əvvəllər idi, sonra nə oldu? Əvvəl baxıram, şəkildə mənə verilib u. U onradan nə ola bilər uşaqlar? nar olmaz. Çünki undan biz nar olduğunu görməmişik. Olmur ümumiyyətlə. Nar meyvədir. B bəlli yarpaq, yarpaq olmaz. C bəndi çörək. Doğrudan da undan biz onu yoğururuq, su qatırıq, maya qatırıq, duz falan qatırıq. Biz unu yoğurub xəmir eləyirik. Xəmirdən də çörək alınır. Yəni 10-cu sualə cavab olur D bəndi. Ümid edirəm uşaqlar bu gün bütün testlərin izah hissəsi aydın oldu. Gələn sınaqlarda görüşərik. Hələlik.